Dövlət Turizm Agentliyi Xınalıq və Köç Yolu Dövlət Tarix, Mədəniyyət və Etnografiya Qoruğuna mediatur təşkil edib. Xınalıq UNESCO-da bir il mövzusuna həsr olunan tədbirdə qeyd olunub ki, UNESCO Dünya İrs Komitəsinin qaydaları əsasında bərpa konservasiya sahəsinə dair vacib sənədlər hazırlanıb, qoruqla bağlı məlumat bazasının yaradılması üzrə işlərə başlanılıb. Xınalıq Azərbaycanda ən qədim yerlərdən biridir. Turizm baxımından çox maraqlı yerdir və hər il minlərlə əcnəbilər, eyni zamanda bizdə yerli əhali o gəlir bura. Bizim məqsədimiz odur ki, burada çox yaşayan insanların şəraiti olmalıdır. Həm də tarix sifətini biz əlbəttə ki, biz qaytarmalıyıq kəndə. Birinci növbədə üstünlük verməlidir, önəm verməlidir əhaliyə. O var işləsinə öz evlərində. Adam öz evini düzəldəndə əlbəttə ki, daha yaxşı onu düzəldəcək. Bəli, ürəyinə eləyəcək. Eyni zamanda başlamış aşağıda parkinq nəzərdə tutulur, sanitar qovşaqları, gələcəkdə yəni bir neçə ticarət obyekti olmalıdır. Məqsəd odur ki, əhalinin belə deyək, gözaranı yaxşılaşdırmaq üçün evlərin bərpasını başlamışıq. Bu başlama demək olar ki, 21-ci ildən başlayıb. Bugünkü günə kimi 60 evdən artıq 41 evini təmir edib, əhalini evlərinə köçürtmüşük. Xınalığın unikal bir memarlığı var, onu gözləmə şərtindən. Ən unikallarından biri də dam örtüyüdür. Çünki bilirsiniz ki, bu dam örtüyü respublikada bir dənə buradadır, Xınalıqdadır, düz damlardan ibarətdir. Bunun da xüsusi olaraq, belə də xüsusi materiallardan ənənəni qorumaq şərti ilə onu da bərpa eləmişdir. Hardasa bu tikilən evlərin tarixi 500-600 ilə daha da çox ola bilər tarixləri. Tikilən evlərdə, o evlərdə divarlar çox belə təhlükəli vəziyyətdədir və həmin evlər dövlət tərəfindən təmir olunur. Məsələn, bizim ev, özüm deyirəm ki, ən qədim evlərdən biridir. Babamın babası da tikmişdir. Yəni, tarixi çox qədimə gedir həqiqətən də. Və bizim evlərdə təmir olunub. İndi şükür Allah, təmir olunandan sonra rahat nəfəs alıram və dua edirəm onu zəhmət çəkənlərə.